Əsgər heyəti, mənə fərqi yoxdur, siz hansı torpaqdansınız? Siz varlısınız, ya kasıbsınız? Sizin atabız hansı vəzifədə işləyir? Onsuz da hamımızı minəcəm. Niyə darıxırsınız ki? Burada darıxanı... Gənc əsgərlərdən əsgər Məmişov kimdir? Mən. Əsgər bilək, bugündən etibarən sən kimsin, narada yazmaq istəyirsə, dənə kapitan icazə vermir. Sənin narada yerin mənim kabinetimdir. Oldu, cənab kapitan. Əla. Ramız. Basın plasa, cəl şəkildə. Bax, qorxmursan kapitan zat gəlib yoxlayıb eləyə? Hala, inan sən vezimə deyib. Niyə necə? Yazıq başı 5 gün qalıb, dala. A, sən silahını anı? Orada davasını açmışam. Hanı yoxdur? Hala. Hala, xeyr, mənim silahım anı? A, sən bilmirəm, hara qoyubsan? Cəfərov, sən indi təxir salarsan, gözdə. Nə olub, hala? Yuxuymuşum. Hala, yuxumda gördüm elə bilim, silahımı uğurlayıblar. Gerek xidmət eləyəsən, gəlib birdən kapitan yoxlayar elə, zibli çıxarır sonra. Bugün en nömrəli hərbi hissədə açıq qapı elan olunmuşdu. Çəkiliş zamanı əsgərlərin qidalandığı yeməklərlə tanış olduq. Gördüyünüz kimi bizim əsgərlər gün ərzində belə ev yeməkləri yeyirlər. Plovdur, düşbərədir, dolmadır. Hətta həftədə 2 dəfə kabab da veririk, bəli. Yalansa sənin var... Aaa, kamera çəkir. Uzağı 5 gündə, 5 gündə. Əsgər bilət, demək olar ki, gedmək vəsinə qalmayıb. Amma gedə-gedə niyə özü yandırırsan, Mən bilirəm sən neyəcəm. Aparım ınsasını qıxdır nə, qoy kəsəl təxirs olsun, əcəlaf bilət. Cənab kapitan, qurban olaram, mən bağışlayım, demişəm, qələt eləmişəm, bağışlayım mən, qurban olam. Mənim saçımı qıxdırmayın, nə olar? Sonra ona dedim, sənin başın üçün deyiləm, mənim saçımı qıxdırıb təxirsə yola salasan. Allah aldı, qaqaşım qan eləyir, Halaldı bırak.